Sami Bey, Azerbaycan'ın Avrupa İttifakı ile enerji sayesinde ilişkilerinin genişlenmesi, bazı müşahidecilerin fikrince Bakı ve Brüksel arasında diyalogda demokrasiya ve insan haklarını arka plana keçirecek. Mide sizin bu barədə fikriniz nədir? Təəssüf ki, o müşahidəçilərin müşahidələri artıq reallaşmağa başlayır və Avropa Komissiyasının prezidentinin Bakıda səfərdə olarkən vətəndaş cəmiyyətinin nümayəndələrinə görüşməməsi həmin o müşahidəçilərin arqumentlərini gücləndirir. Amma bu təəssüf doğurur və istənilən bir dialogda, hakimiyyətlə dialogda, istər bu enerji məsələsi olsun, istər sülh quruculuğuyla bağlı proseslərdə demokratiya və insan haqları məsələləri prioritet məsələ kimi qoyulmalıdır və Azərbaycan hakimiyyəti ilə təmaslarda bu məsələlər həmişə qaldırılmalıdır. Mirdə Sami Bey, sizcə Azərbaycanda insan hüquqları sahəsində vəziyyət niyə dəyişmir? Çünki dəfələrlə Avropa İttifaqı olsun, digər beynəlxalq təşkilatlar olsun, dəfələrlə öz hesabatlarında, bəyanatlarında Azərbaycan hökumətini ölkədə insan haqlarının, demokratiyanın inkişafı üçün müəyyən tövsiyələr də veriblər və çağırışlar da ediblər. Amma yəni, ekspertlər, beynəlxalq təşkilatlar, eyni zamanda sizin özünüz, digər yerli hüquq müdafiəçiləri yəni, hesab edir ki, Azərbaycan hökuməti bu tövsiyələrə, bu çağırışlara yəni, bir növ ignor edin. Səbəb nədir? Ümumiyyətlə, Azərbaycanda, niyə Azərbaycanda indiyə qədər insan haqlarının vəziyyəti yaxşılaşmır? Bunun üçün Azərbaycan hakimiyyəti ortaya siyasi iradə qoymalıdır, amma bu günləri o siyasi iradə yoxdur və Azərbaycan hakimiyyətinin istər media sayısından bağlı, istər qeyri-hökumət təşkilatlarla bağlı atları, adımlar isə imitasiya xarakteri daşıyır və Azərbaycan hakimiyyəti niyə ortaya siyasi iradə qoyub bu adımları atmır? Ona görə ki, bu çağırışlar son dövrlər biraz zəifləyibdir və çağırışlardan əlavə addımlar atılmır bunun arxasında. Tələblər, çağırışlar edilir, amma bir mexanizmi yoxdur arxasında və Azərbaycan hakimiyyəti də bundan rahatlaşır, arxanlaşır və bu siyasəti hələlik davam etdirir. Ümumiyyətlə, beynəlxalq təşkilatları, qərb dövlətləri, ABŞ, digər yəni qərb dövlətləri Azərbaycanda insan hüquq və azadlıqlar sayəsində vəziyyətin dəyişməsi üçün konkret olaraq nə etməlidir? ABŞ hökumətinin son illər demokratiya və insan haqlarına bağlı sərgilədiyi mövqe çox yaxşıdır bu dünya üzrə. Amma təəssüf ki, bəzi problemlər var ki, onlar məyus edicidir. Məsəl üçün, Azərbaycanda insan haqları ilə bağlı pozuntular davam edir, demokratiya ilə bağlı problemlər var. Təkcə son 3 ayda difamasiya ilə bağlı 3 həbs həyata keçirilibdir. Amma təəssüf ki, beynəlxalq hüquq müdafiə təşkilatları, Amnesty International, Freedom House kimi təşkilatlar yetərincə reaksiya vermirlər. Bu da məyus edicidir. Çünki bu təşkilatların əvvəlki fəaliyyətləri göz önündədir və onlar hər məsələlərə qarşı reaksiyalar verirdi. Eyni zamanda Bakıdakı diplomatik korpuslarda bu məsələlərə, səfirlər də bu məsələlərə yetərincə reaksiya vermir və bunlar çox məyus edicidir. Amma istisnalar da var. Bəzi hüquq müdafiə təşkilatları vaxtaşırı Azərbaycanda insan haqlarla bağlı məsələlərə çağırış edir. Məsələn, Norveç İnsan Haqları Evi, Norveç Helsinki Komitəsinin adını çəkə bilərik. Amma bayaq adlarını çəkdiyim beynəlxalq təşkilatlar isə təəssüf doğurur və biz düşünürük ki, bununla bağlı narazılarımızı Amerika və Avropa vergi ödəyicilərinə, onların yerli icmalarına, vətəndaş cəmiyyətlərinə, kongresmenlərə, deputatlara çatdıraq ki, onlar bu təşkilatları sorğulasınlar ki, niyə onlar bu problemləri yetərincə qaldırmırlar. Və deyə bilərlər ki, Rusiya-Ukrayna müharibəsi bu daha prioritetdir, diqqəti ora yönəldir. Amma biz anlayırıq, amma Azərbaycanda baş verən insan haqlarının pozuntuları göz yumulmamalıdır. Yəni, bunlar da nəzərə alınmalıdır və bu proseslər Azərbaycanda gələcəkdə dərin problemlər yarada bilər.